وذكر فإن الذكرى تنفع المؤمنين. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد. Biz de tebriklere koşulur. Yeni evlenenler tebrik edir. Allah Teala'dan isteyirik ki Allah Teala bu evliliği hayırlı, bereketli etsin. Allah Teala bu evliliği Allah'ın rızasına aparan bir yol etsin. Və bu evlilikdə nə kimi xeyirlər varsa, Allah Teala hamısını onlar üçün yazsın. Və həmçinin Allah Teala'dan istəyirik ki, Allah Teala onlara Allahı sevən və Allaha itaətdə böyüyən zürriyyət bəxş eləsin. Həqiqətən insanın Allah qatında xeyirli olması, onun Allaha olan sevgisinə və Allaha boyun əyməsinə və itaətinə görədir. Yəni, kim nə qədər bu dünyada onu doğruldarsa, həyata keçirərsə, və bir o qədər də bütün insanların arzusunda olduğu əsl xoşbəxtçiliyi, əsl saadəti əldə edir və həmçinin də ona görə də axirət mükafatları vəd olmuşdur. Necə də ki, itaətə görə xoşbəxtçilik olmasın, Allah Teala öz kitabında buyurur ki, Mən amilə salihən min zəkərin əv unfə və huvə mu'min fələnuhiyyənəhu həyatən tayyibə. İman gətirdiyi halda salih əməl edən hər bir kişi və qadına biz xoş həyat verərik. Yəni, xoş həyat hər bir insanın arzusudur. Amma Allah-u Teala burada sənə yolu göstərir ki, istəyirsən, əgər istəyirsənsə xoş həyatı ən birinci imandır. İnsanın Allaha, Allah-u Teala'nın dediklərinə iman gətirməsi və sonra salih əməllər etməsidir. Əmirlərini yerinə yetirib qadağalarından çəkinməsidir. Və Allah Teala buyurur ki, فَلَنُحِيَّنَّهُ حَيَاتًا طَيِّبًا Biz ona xoş həyat verərik. Yəni, buradan, bu ayədən alimlər fayda olaraq çıxarır ki, yəni, baxın, deyir, Allah Teala demədi ki, biz ona bol ruzu verərik, mal dövlət verərik demədi, xoş həyat verərik deyir. Yəni, bu da onu bildirir ki, iman gətirib salih əməl edən insan hər bir halında xoşbəxtdir. Ona kasıblıq üz verir, xoşbəxtdir. Xəstəlik üz verir, yenə xoşbəxtdir. Və həmçinin digər ağrı acılar, müsibətlərlə qarşılaşır, yenə xoşbəxtdir. Bu da necə ola bilər? Yəni, çünki bu insanda ona üz verəcək hər bir halı qarşılamaq üçün əsaslar və qaydalar vardır. Və o qaydalara, əsaslara əsasən ona üz verən hər bir halı düzgün qarşılayır və ona görə də Allah-u Teala onun qəlbinə hüzur və sevinc yerləşdirir. Yəni, misal olaraq, Allah-u Teala nimət verdiyi zaman, Mömin insan şükredir və bilir ki, onu verən Allah-u Teala'dır və çalışır ki, o neyməti onu verənin, neymət verənin yolunda sərf eləsin, onun razı qaldığı yerə yönətsin və buna görə də insanın qəlbi rahat olur və müsibət gəldiyi zaman səbr edir, Allahın bölgüsünə, Allahın təqdirinə razı qalır və ona görə də Allah-u Teala onun qəlbini hidayət edir, qəlbinə hüzur, sevinc yerləşdirir. Çünki Allah Teala öz kitabında buyurur ki: "Men yu'min billahi yahdi qalbah." Kim Allah'a iman gətirərsə, Allah Teala onun qəlbini hidayət edər. Al-Qamar rahimehullah deyir ki, bu o insandır ki, başına müsibət gəldiyi zaman və bilər ki, o müsibət Allah Teala tərəfindəndir. Allahın bölgüsünə, təqdirinə razı qalır və təslim olur və Allah Teala o insanın qəlbini hidayət edir. Baxmayaraq ki, müsibət, sıxıntılar, ağrı acılar içərisindədir və yenə Buna baxmayaraq qəlbində rahatlıq vardır. Deməli, əsl xoşbəxtçilik qəlb rahatlığıdır. Əsl xoşbəxtçilik, yəni bu, müsəlman və qeyri-müsəlmanların ittifaqına görə əsl xoşbəxtçilik qəlb rahatçılığıdır. Və qəlbə də rahatçılığı yerləşdirən bizi yoxdan yaradan Rəbbimizdir. Və insan Allahın əmirlərini yerinə yetirib qadağalarını çəkindikcə və bu hadisələri düzgün qarşıladıqca bir o qədər də insan xoşbəxt olur. Gəlin baxaq o insan ki, Allaha iman gətirməyib, nemət gəldiyi zaman görürsən şükürlə qarşılanmır. Şükürlə qarşılanmır. Yəni, ona elə gəlir ki, bu qazandığı mal dövlətdir və yaxud da şan şöhrətdir, vəzifədir. Bunu öz bacarığına görə, öz elminə görə, öz təcrübəsinə görə əldə edib. Amma yenə rahat ola bilmir. Bəzən insan düşünürdü ki, mən o mal dövləti əldə etdikdən sonra xoşbəxt olacağım, amma əldə edib, amma rahat ola bilmir. Şükür eləmədiyinə görə rahatlıq əldə etmir.
Ona görə, yəni belə bir hal insanda olan o nemətlərin aradan qalxmasına da səbəb olur. Çünki Allah Teala buyurur ki: "Lə in şəkərtum lə əzidənnəkum və lə in kəfərtum innə əzəbi ləşədid." Əgər siz şükr etsəniz, mən sizə olan nemətimi artırıram. Əgər küfr etsəniz, əzabım bir o qədər də şiddətlidir. Allah Teala yenə öz kitabında xəbər verir Qarun barəsində. Yəni Qarun kən min qavmi Musa fəbəğə aleyhim. Musa aleyhissalam qövmündən idi və onlara qarşı azınlıq etdi. Və ətəynəhu min el-kunuz ma inna mafatihahu latanu bil-usbati ulul-quwwati. Yəni onun xəzinəsinin açarlarını bir dəstə pəhləvan daşıyırdı. İzqala lahu qawluhu la qawmuhu la tafrah inna Allaha la yuhibbul farihin. O vaxt ki qövmü ona dedi ki sən təkəbbürlənmə, öyünmə. Allah Teala təkəbbürlü edənləri sevmir. Wabtaghi fima ataaka Allahu ad-daral akhira wa la tansa nasibaka min ad-dunya. Allah Teala'nın bu verdiyi mal dövləti ilə axirəti istə, axirəti axtar. Və dünyada olan payını da unutma. Və yer üzərində fəsad törətmə. İnna Allaha la yuhibbul mufsidin. Allah Teala fəsad törədənləri sevmir. Amma Qarun nə dedi? Qarun dedi ki: "İnna ma utitu ala ilmin indi." Mən bu mal dövləti öz elmimə görə əldə etmişəm. Amma Allah Teala buyurur ki: "Əvəlem ya'lem anna Allaha qad ahlaka min qablihi min al-qurun man huwa ashadd minhu quwwatan wa akthar jam'a." Məgər o bilmir ki, biz ondan əvvəl daha qüvvətli olanları, daha çox mal dövlət yığanları məhv etdik. Sonra Allah Teala buyurur: "Fəxəsəf nəbihi və bidarihil ard." Biz onu evi ilə birgə yerə batırdıq. Və indiyə qədər də batmaqda, yəni davam edir. Yəni təkəbbürlüyün, yəni aqibəti belə olur. Yəni şükr etmədiyinə görə, yəni həm mal dövlət alınır və həmçinin də insan axirətini itirir. Və müsibət gəldiyi zaman həmçinin iman gətirməyən insan və görürsən ki, müsibətə səbr edə bilmir. Vaşivən qoparır, saçını yolur, üzünü vurur, sinəsini cırır. Başını divara çırpır. Əgər məsələn bir insanın malı yanıbsa və yaxud da yaxını dünyası dəyişibsə, insan başını divara çırpmaqla, saçını yolmaqla, zəncir vurmaqla, vay şivən qoparmaqla ölən insan dirilmir. Və yaxud da o yandığı mal geri qayıtmır. Bu bir. İkincisi, insan bu hərəkətlərinə görə əsəbi xəstəliyə tutulur. Üçüncü isə savabları itirir. Əgər səbr etsəydi, Allahın bölgüsünə təqdirə razı qalsaydı, nə qədər savablar əldə edəcəkdi, onu itirir. Çünki Allah Teala buyurur ki: "İnnəmə yuvaffə sabirunə əcrahum biğeyri hisəb." Allah Teala səbr edənlərin mükafatını hesabsız verəcəkdir. İnsan bundan da məhrum olur. Dördüncü isə bundan da daha dəhşətlisi, daha acısı aləmlərin Rəbbinin qəzəbini qazanır. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki: "İnnə Allah idə əhəbbə qavmən ibtələhum." Allah Teala bir qövmü sevərsə onları imtihana çəkər. Fəmən radiyə fələhu rida. Kim razı qalarsa ona Allahın razılığı vardır. Və mən səxitə fələhu soxt. Və kim qəzəblənərsə ona Allahın qəzəbi vardır. Ona görə insan iman sayəsində ona üz verən hər bir halı düzgün qarşıladığı üçün hər bir hal onun üçün xeyirdir. Necə ki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki: "Əcəbən li əmril mümin." Mən mömin insan işinə təəccüblənirəm. Həqiqətən möminin işi qəribədir. İnə sabətu sərrau şəkərə fəkənə xeyrənlə. Nimət verildiyi zaman şükr edir, onun xeyrinədir. Və inə sabətu darrau sabərə fəkənə xeyrənlə. Müsibət gəldiyi zaman səbr edir, yenə onun xeyrinədir. Fələysə dəlikə illə lilmumin və bu mömindən başqası üçün ola bilməz. Yəni, hər iki halda o xeyri əldə etmək mömindən başqası üçün ola bilməz. Ona görə insanlar da müxtəlifdir. İnsanlar, yəni o halları düzgün qarşılamır. Hər halı düzgün qarşılayan insan mömin və Allahın qulu olur. Allah Teala yenə həmçinin öz kitabında xəbər verir ki: "Və minən-nəsi men ya'budullah alə harf." Yəni insanlardan ellər vardır ki, bir tərəf üzərində Allah'a ibadət edərlər. Fəyin asabəhu xeyr itməənnəbi. Ona xeyir üz verdiyi zaman onunla təskinlik tapar. Nə vaxt ki işləri yaxşı gətirir, bağı, meyvələr, ağaclar yaxşı meyvə verir və deyir ki, bu din yaxşı dindir ki, işim yaxşı gətirir və əməl edir. Və sonra Allah Teala buyurur ki: "Və in asabətu fitnətun inqaləbə alə vəcih." Başına müsibət gəldiyi zaman üz döndərir. Əməlləri tərk edir. Və Allah Teala buyurur ki: "Xasira dunya vəl axirə." O insan dünyasını və axirətini uduzmuşdur. Deməli bu kim oldu? Yəni firavanlıqda işləri yaxşı gətirəndə Allaha qulluq edir, Allahı tanıyır, amma müsibət gələn kimi tərk edir. Və buyurur ki, o insan həqiqətən həm dünyasını itirir və həmçinin axirətini. Və bunun müqabilində yenə Allah Teala Yunus surəsində buyurur ki: "Və izə məssəl insana durru dəana li cənbihi əv qaidən əv qaimə." İnsana bir
Çətinlik üz verdiyi zaman o insan bizi çağırar. Oturduğu halda, ayaq üstə olduğu halda, uzandığı halda, bütün hallarında insan yalvarır. Fələmmə keşəfnə anhu durrahu mərrə kəlləm yəd'unə ilə durrin məssə. Nə vaxt ki, biz ondan o çətinliyi, müsibəti qaldırır, yəni o insan elə hərəkət edər ki, elə bil ki, bizi çağıran o deyildir. Kəzəlikə züyyinə lil müsrifinə mə kənu yə'məlun. Və beləliklə, müsriflərə, günahkarlara, günahda həddini aşanlara etdiyi günahlar belə gözəl göstərilmişdir. Deməli, insan istəyirsə ki, həm bu dünyanın xoşbəxtliyini, səadətini əldə eləsin və bilməlidir ki, o Allaha olan qulluqdadır. İnsanlar bu xoşbəxtliyi istəyir, kimliyindən asılı olmayaraq. Kimliyindən asılı olmayaraq. İstəyir müsəlman, qeyri-müsəlman. Məqsəd xoşbəxt olmaqdır. Ona görə insanlar bunu müxtəlif yollarda axtarır. Hətta insanlar var ki, əvvəlcədən hüquq oxuyur ki, vəzifə olsun, prokuror müstəntiq olsun ki, xoşbəxt olsun. Və başqa birisi isə, yox, əgər xoşbəxtlik insanın çoxlu mal dövlətindədir. Vəzifə yox, mal dövlət olsa bəsdir. Və başqa birisi isə insanı yeyib, içib əylənməsindədir. Amma mömin insan onu harda axtarır? Allaha boyun əyməkdir. Ola bilər vəzifə də yoxdur. Ola bilər vəzifə də var, amma Allaha boyun əysə, onda qazanır. Necə ki, Allah Teala bizdə bunu ölçmək üçün bir tərəzi var. Həqiqətən, xoşbəxtçiliyin üstünə aparan yol nədir, hansıdır? Allah Teala Taha surəsində buyurur ki: "Və men a'rada an zikri fe inna lehu ma'işatan danka." Kim mənim zikrimdən uzaq olarsa, yəni Qurandan, Qurandakı əmrlərdən uzaq olarsa, onun güzaranı yaşayışı sıxıntı içərisində olar. Yaşayışı sıxıntı içərisində, vallahi o insan istədiyini yesin. Yəni ən bahalı yeməkləri yesin. Və istədiyi paltarla, ən brend paltarları geyinsin. Və hətta qəsrlərdə, villada yaşasın, vallahi xoşbəxt ola bilməz. Və sən özündə yoxlaya bilərsən və görəcəksin insan vəzifəsi də var və milyonları da var. Amma üzündən zəhrimar yağır. Niyə? Qəlbdə olmadığına görə insanın üzünə də çıxmır. O qəlbə də rahatçılığı qoyan kimdir? Allah Taalədir. Hətta Amerikalı bir professor deyir ki, mən ilk tələbəlik illərimdə bir cədvəl çəkdim və cədvəlin xanalarına xoşbəxtçiliyin bariz amillərini qeyd elədim. İnsanın xoşbəxt olması üçün nəyə ehtiyacı var? Qeyd elədim ki, sağlam olmalı, bir. İkincisi, zəngin olmalı. Və üçüncü, vəzifə olmalı. Və dördüncü isə məşhur olmalı. Yəni, hər hansı bir ulduz, estrada ulduzu, şov ulduzu və yaxud digər ulduzlardan. Və sonra deyir ki, bunu özlərindən olan bir psixologa, nəfs aliminə göstərir. Və deyir ki, bu barədə nə deyə bilərsən? Və o da üstündən iki xətt çəkir. Deyir ki, bunların heç biri xoşbəxtçilik deyil. O mənə dedi ki, əsl xoşbəxtçilik qəlb rahatçılığıdır. Deyir, mən onunla razılaşmadım. Mən onunla razılaşmadım. Və artıq deyir, o söhbətdən 50 il yarım əsr keçir. Mən indi dərk edirəm ki, əsl xoşbəxtçilik qəlb rahatçılığıdır. Deməli, ən əsas olan qəlbin rahatlığıdır. Qəlbin rahatlığı da hardadır? İnsanın Allahın kitabını oxuyaraq əməl etməsindədir. Yəni, bizdə isə problem nədir? Bizdə Allahın kitabı ölülərin kitabı kimi tanınır. Və bunu da kommunistlər gətirir. Belə bir fikri yaratmışlar ki, Quran müqəddəs kitabdır. Quran rəflərdə qalmalıdır. Ona toxunmaq olmaz. Müqəddəsdir, toxunmaq olmaz. Yəni, insanları Qurandan uzaq salmaq üçün olan bir şeydir. Amma bilməliyik ki, Quran düsturdur, Quran insan əməl edərsə və orada olanlar başa düşər, vallahi əsl xoşbəxtçilik oradadır. Çünki Allah Teala buyurur ki, فَمَنْ اِتَّبَعَ هُدَيَ فَلَا يَضِلُّ وَلَا يَشْقَى Kim mənim yoluma tabi olarsa, o insan azmaz və bədbəx olmaz. İbn Abbas radiyallahu anhümə bu ayənin təfsirində buyurur ki, Allah Teala zəmanət verir ki, kim Quranı oxuyarsa və orada olanlara əməl edərsə, dünyada azmaz və ahirətdə bədbəxt olmaz. Və həmçinin Quranı oxuyurlar ölülərə, Yasin surəsini oxuyurlar və Yasin surəsinin 70-ci ayəsində Allah Teala buyurur ki, لِيُنْذِرَ مَنْ كَنْ حَيَّنَ Yəni, bu Quran diri olanı qorxutmaq üçündür. Bu Quran diri olanı qorxutmaq üçündür, yəni diri qəlbi olanı. Yəni, ölü ilə aidiyyəti yoxdur. Ölü ilə Quranın bir aidiyyəti yoxdur. Çünki Allah Teala Quranda deyir ki, namaz qılın, oruç tutun, zəkat verin, faiz yeməyin, içki içməyin, oğurluq etməyin. Bu xitablar hamısı dirilərə aid olan xitablardır. Yəni, ölüyə yəni aidiyyəti yoxdur. Ona görə Quranı insan oxuyub əməl etdikcə, insan həm artıq yəni uzun yəni arzular içərisində olmur. İmam Əli, Allah ondan razı olsun, deyərdi ki, yəni mən ən çox qorxduğum şey sizin üçün də iki şeydir. Uzun arzu və bir də insan nəfsi istəyinə tabi olmasıdır. Və bu da nəyə görə? Çünki uzun arzu insana ahirəti unutturur. Uzun arzu insana ahirəti unutturur. Və görürsən, insan uzaqda görür ölümü. Uzaqda görəndə də ahirətdən yayınır. Yəni, uzun arzu içərisində olan insan tövbə etmir, günahlarına son qoymur
və həmçinin ibadət edirsə də ibadətini yaxşı şəkildə yerinə yetirmir. Və həmçinin o insan, uzun arzularda olan insan Allahın bölgüsünə qane olmur. Amma nə vaxt ki, insan arzularını qısaldır və bilir ki, hər an ölüm gələ bilər və görürsən, o insan halı düzəlir, tövbə edir və bilir ki, bugün ölə bilərəm. Ona görə günahlarına son qoyur. Və həmçinin, əgər bu mənim axırıncı əməlimdirsə, əməlini yaxşı edir. Yəni, ola bilər, bu əməldən sonra mənim əməlim olmasın. Və həmçinin o insan qısa arzular içərisində olduğuna görə Allahın bölgüsünə, yəni, qani olur. Yəni, ölüm elə bir şeydir ki, insanların xəyal və yaxud da utopiya hesab elədiyi bir həqiqətdir. İnsanların utopiya hesab etdiyi bir həqiqətdir. Həqiqətdir, amma elə bir ki, bizə xəyal kimi gəlir. Hamı bilir ki, öləcək. Yəni, bunu bilməyən yoxdur. Amma, yəni, biz onu yaxın buraxmırıq. Amma baş verən hadisələr isə onu bildirir ki, ölüm bizə çox yaxındır. Və görürsən, nə qədər maşın hadisələri olsun, insan maşına minir və sağ düşmür. Və yaxud da deyirlər ki, oturduğu yerdə, çörək yediyi yer dünyasını dəyişdi, danışdığı yerdə dünyasını dəyişdi. Yəni, bu da onu bildirir ki, insan yəni ayılmalı və hazır olmalıdır. Hazır. Çünki Allah Teala buyurur: "Ya eyyuhellezine amenu ittaqullah ve tanzur nefsu ma qaddemet liğad." Ey iman gətirənlər, Allahdan qorxun və sizdən biri sabahı üçün nə hazırladığına baxsın. Sabahı üçün nə hazırladığına baxsın. Yəni qiyamət o qədər yaxındır ki, Allah Teala qiyaməti sabah adlandırır. Yaxındır, yəni ömür tez gəlib keçir. Bəlkə keçən Ramazan, keçən Şaban elə bir dünən kimi gəlib və yaxud da bundan əvvəlki illər. Hətta qiyamət günü də Allah Teala xəbər verir ki, kəm ləbistum fil ardi ədədə sinin və deyiləcəkdir, siz yer üzərində nə qədər qaldınız? Qalu ləbistnə yəvmən əv bəadə yəvm. Deyəcəklər ki, bir gün yaxud da günün bir hissəsini qaldıq. Yəni, bu ömür bu cür sürətlə gəlib keçir. Amma ətrafda baş verənlər isə, fitnələr isə insana əsas qayəni, əsas hədəfi yəni unutdurur. Və bəzən insanlar var, deyir ki, o nisiyyədir, kim ölüb, ölənlərdən qayıdan olubmu? Və öləndən sonra dirilməyə inanmır. Ona görə alimlər də buyurur ki, siz deyir, yatdığınız kimi öləcək və oyandığınız kimi də diriləcəksiniz. Necə ki, yatmaq insanın əlində deyil və eyni zamanda da oyanmaq da onun əlində deyil. Və eyni zamanda həmçinin ölməsi və dirilməsi də onun əlində deyildir. Və ağıllı insan da axirəti üçün hazırlaşandır. Ölümdən sonraki həyat üçün, yəni əməl edəndir. Və Allah Teala da Quranda inanmayanlar üçün gəldiyi ən böyük hədəsi Quranda ölümdür. Allah Teala Əl-i İmran surəsində buyurur ki, "Qul fədrau an anfusikumul mautə in kuntum sadiqin." De ki, əgər siz sözünüzdə doğrusunuzsa, ölümü özünüzdən uzaqlaşdırın. Yəni, demirsiniz, yoxdur, kim gəlib, nisiyə söhbətdir, nağd buradır, ora nisiyədir, qaydan yoxdur, onda ölməyin. Və kimsə milyonlar yığaraq və qəsirlər tikərək ölümün qarşısını ala bilibmi? Allah Teala buyurur, Əynəmə təkunu yudrikkumul məvtu və ləv kuntum fi burucin müşəyyədə. Siz harada olsanız da ölüm sizə yaxalayacaqdır. Hətta möhtəşəm, möhkəm qalaların içərisində olsanız belə. Yəni, insan qalalarla gizlənə bilməz. Və bir digər ayədə buyurur ki, "Qul innəl məvtə ləzi təfirrunə minhu fə innəhu mülaqikum." De ki, o ölüm ki, siz ondan qaçırsınız, o sizi qarşınızdan gələcəkdir. Yəni, bir şey ki, insanın qarşısından gəlir, insan ondan qaça bilərmi? İnsan ondan qaça bilməz. Ona görə həmçinin Allah-u Teala bizə ölüm anında olan halı xəbər verir. Vaqiyə surəsində buyurur ki, "Fələvlə izə bələğətil hülqum." Ruh boğaza yetişdiyi zaman, yəni insan ölür, ayaqdan ruh çıxmağa başlayır, ayaqlar soyuyur və boğaza tərəf gəlir. Ruh boğaza yetişdiyi zaman, və əntum hinə idin tanzurun və siz ona baxaraq durursunuz, qalırsınız belə, yəni əlinizdən heç nə gəlmir. Və nəhnu əqrabu iləyhi minkum və ləkin lə tubsirun. Biz ona sizdən daha yaxınıq, lakin siz bunu görmürsünüz. Fələvlə in kuntum qayra mədinin. Əgər siz haqq hesab olunmayacaqsınızsa, yəni öləndən sonra dirilmək yoxdursa, haqq hesab, cəza yoxdursa, tərciunəhə in kuntum sadiqin, o çıxan ruhu geri qaytarın, əgər sözünüzdə doğrusunuzsa. Sözünüzdə doğrusunuzsa, haqq hesab yoxdur, öləndən sonra dirilmək yoxdur, o çıxan ruhu geri qaytarın. Varmı elə bir insan? Görürsən, insanı əzizi ölür, yaxını ölür, qaytara bilmir. Çünki ölüm heç kəsə rəhm eləmir. Uşağa uşaqlığına görə, yaşlıya yaşlığına görə, heç birinə. Deməli, ölümün də gizli qalmasının hikməti odur ki, insan hazır olsun.
Ya eyyuhallezine amenu ittaqullah haqqa tuqati ve la temutunne illa ve entum muslimun. Ey iman gətirənlər, Allahdan haqqıyla qorxun və müsəlman olmadıqca ölməyin. Yəni bu da o demək ki, insan bir, yəni hər bir halını yaxşı əməl üzərində olmalıdır ki, ölüm gəlib onu yaxaladığı zaman müsəlman kimi dünyadan getsin və yaxud da xeyir əməl üzərində, yəni dünyadan köçsün. Və buna görə bu xatırlamalar, yəni ona görədir ki, yəni insanın yəni xatırlaması üçün Allah Teala buyurur: "Vəzəkkir fə innə zikratən fəul müminin." Sən xatırlat, həqiqətən xatırlatmaq möminlərə fayda verir. Yəni kimin qəlbində həyat varsa, qəlb hələ ölməyibsə, ona fayda verir. Amma kimə ki qəlb ölübsə, ona tonla Quran oxu, xeyri yoxdur. Əgər qəlb ölübsə, insana artıq onun faydası olmur. Ona görə insan köklü şəkildə tövbə etməli, qəlbi təmizləməlidir ki, yəni ona olunan nəsihətlərin faydası olsun. Çünki Allah Teala Qaf surəsində buyurur ki: "İnne fi zalika lezikra limen kana lehu qalbun aw alqa sema wa huwa şehid." Həqiqətən bunlarda ibrət vardır. Yəni Qur'anın ibrət olmasının şək yoxdur. Amma kimin üçün var? Limen kana lehu qalbun, qəlbi olan üçün. Belə baxanda qəlbi olmayan yoxdur, hamının qəlbi var, amma nəzərdə tutulan kimdir? Diri qəlbi olan üçün. Əgər insan qəlbi diridirsə və Qur'anı dinləyirsə, o ibrət alır. Və bir də şərt gəlir ki, وَالْقَ السَّمْعَى Yəni qulaq verərsə, dinləyərsə, وَهُوَ شَهِد Və ayıq olduğu halda. Bəzən insan dinləyir, qəlb başqa yerdədir. Dinlədiyi zaman qəlbi ilə onu anlayarsa, yəni o insan yəni ibrət alar. Ona görə insan sual verməlidir ki, nə üçün mən gəlmişəm dünyaya? Sadəcə yiyib, içib, işləyib ölməyə ola bilməz. Çünki Allah Teala hikmət sahibidir, heç bir şeyi əbəs yerə, boş yerə yaratmır və buyurur ki, وَمَا خَلَقْنَا السَّمَاءَ وَالْأَرْضَ وَمَا بَيْنَهُمَا بَاطِلًا Biz göyü, yeri və arasında olanları boş yerə yaratmadıq. ذَلِكَ ظَنُّ الَّذِينَ kafar, bu küfr edənlərin zənnidir. Əgər bir insan deyərsə ki, Allah Teala yaradıb da göyləri, yeri və arasında olanlar boş yerə, artıq bu insan bu sözü ilə Allahın hikmətinə təyin etdiyinə görə artıq küfr etmiş olur. Görürsən, insan özünün düzəltdiyi bir şeyə söz deyiləndə xoşuna gəlmir. Mən bunu əziyyət çəkib düzəltmişəm, boş yerə ola bilərmi? Yaxşı, necə ola bilir ki, sən Allaha deyirsən ki, Allah elə belə yaradıb da? Yaxşı, əgər Allah Teala göyləri, yeri və arasında olanları boş yerə yaratmayıbsa, hörmətləndirdiyi məxluq olan insanı boş yerə yaradarmı? Əlbəttə ki, yox. Necə ki, Allah Teala Müminun surəsində buyurur: "Əfəhəsibtum ənnəmə xalaqnakum əbəsən və ənnəkum ileynə lə turcaun?" Yəni siz elə güman edirsiniz ki, biz sizi əbəs yerə yaratmışıq və bizə qayıtmayacağınızı mı güman edirsiniz? Ona görə bilməliyik ki, yəni insanın yaradılışında qaya var. O da sadəcə çətin bir şeydir, ibadətdir. İbadət də nədir? Allah Teala'nın sevdiyi və razı qaldığı söz və əməllərdir. Hətta insan əgər toya çağırılıbsa, o qohumluq əlaqələrini birləşdirmək üçün toya icabət məqsəd, toya gəlməsi ibadət olur artıq. Və yaxud qohumlarla əlaqəni birləşdirirsə ibadətdir. Yaxşı söz ibadət, yəni Allahın, yəni ibadət söz və əməldir. Yəni o sözlər ki, Allah Teala onu sevir, onu danışmağın ibadətdir. O əməl ki, Allah Teala onu sevir, onu etməyin ibadətdir. Yəni tək məscidə girmək yox, sözsüz ki, ən böyük ibadət məsciddə olur və məscidin xaricində də insan ibadətdə ola bilər. Bütün halını da ibadətə keçirə bilər. Yəni istər istəməz insan sosialdır, kimlənsə münasibətdədir və o münasibətlərini düzgün yerinə yetirərsə və şəriətə uyğun şəkildə və görürsən ki, onun hər bir halına görə insan, yəni savab qazanır. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Əmər ümməti mə beynə 60 ilə 70." Yəni ümmətimin yaşı 60-70 arası olacaqdır. Bu əvvəlki ümmətlər çox yaşayır. Məsələn, Quranda gəlir ki, "Fələ bi təfi qavmihi 1000 sənətin illə 50 əmə." Nuh peyğəmbər 950 il dəvətdə olub, yəni 1000 ildən artıq yaşayıb. Amma bu ümmətin yaşı azdır. 1000 ildən artıq yaşayıb, amma çadırda yaşayıb. 1000 il çadırda yaşayıb. Və ona deyiləndə ki, necə oldu bu 1000 il? Deyir ki, elə bil ki, bir evdə iki qapısı var. Bir qapıdan girdim, o bir qapısından çıxdım. Əgər 1000 il belə keçibsə, yəni 60 il, 70 il nədir? Hətta 70 ilə çatsaq belə. 70-i aşanlar az olacaqdır, Allah Rasulullah sallallahu aleyhi ve sellem deyir. Amma Allah Teala'nın bizə olan rəhmətindəndir ki, yəni bizim üçün müəyyən fəzilətli günlər verib, əgər insan o günləri yaxşı keçirərsə, demək olar ki, onlardan çox yaşamış olur. Məsələn, Qədir gecəsi var, 83 illiyin ibadətlə bərabər. İnsan 20 il Qədir gecəsini yaxalayarsa, 1600-dən çox eləyir. 40 il yaxalayarsa, 3000-dən çox eləyir. 3000-dən artıq yaşamış olur dünyada. Deməli, bu nədir? Allah Teala ömrü az versə də bu ümmətə savablar çoxdur. Və həmçinin bilməli ki, bu ömür, bu vaxt, yəni qiyamət günü ilk soruşulacaq nemətlərdən olacaq. Yəni gərək insan yəni həyatında uğur qazanması üçün bu vaxtı dəyərli keçirsin. Vaxtı boş yerlərə keçirməsin, mənasız yerlərə, çayxanalara.
Hətta o vaxt alimlər görəndə ki, insanlar çayxanada oturub boş-boş danışırlar, deyir, kaş ki, vaxt satılar, biz onlardan vaxt alardıq. Yəni, mömində boş vaxt ola bilməz. Yəni, insan, yəni, gəlin, deyir, oturaq, vaxtı öldürək. Yəni, vaxt qatildir ki, sən onu öldürürsən. Yəni, vaxt öldürülməz, vaxt istifadə olunar. Əgər insan, əgər fərz olunsa 70 il yaşayır, 70, əgər gündə 5 dəqiqəni insan zay edirsə, fikir verin, 5 dəqiqə insan zay edirsə, 1 il yarım zay etməsi deməkdir. Həyatından 1 il yarım boşa getmiş olur. Əgər gündə 1 saatını boş yerə keçirirsə, 5 dəqiqə 3 aydır, 1 saati isə 3 ilə bərabərdir. 3 ili zay etmiş olur. Yarım saati il yarım, 1 saati boş yerə keçirərsə, ömründən 3 ili boş yerə keçirmiş olur. Demə, nə qədər boş yerə keçirilən vaxtlar vardır. Əgər insanın gündəlik keçirdiyi vaxtları belə hesablayası olsam, insan 7 saat yatır, 8 saat işi və 2 saat yolda maşınla ora-bura telefona keçirdiyi vaxt və dostları ilə oturması və həmçinin biraz istirahət və bir də yeməyə keçirdiyi vaxt 22 saat eləyir. 22 saat gün ərzində. Və bunu da 70 ildə vuranda artı 66 il belə boşa gedir. 70 ildən 66 ili. Və 4 il qalır və 4 il içində namazı qılmalı və qohum ziyarəti, valideynlərin ziyarəti və digər xeyirxah işlərdir. İndi əgər bununla insan əbədi həyatı necə qazana bilər? Və ona görə insanlar ölmək istəmir, əməl olmadığına görə. İmam Əliyə sual verilir ki, Allah ondan razı olsun. Deyiləndə ki, nə üçün insanlar deyir, ölmək istəmirlər? Deyir, ona görə ki, deyir, insanlar dünyalarını təmir ediblər, ahirətlərini xaraba qoyublar. Və ona görə deyir, onlar təmir etdikləri yerdən xaraba qoyduqları yerə getmək istəmirlər. Və oranın da təmiri insanın əməli ilə, yəni ibadəti ilə olur. Deməli, ağıllı insan, yəni bu günlərdən, bu günlərin keçməsindən ibrət alandır. Yoxsa sözsüz ki, insan vallahi peşman olacaq, hər birimiz peşman olacaq. Qiyamət günü hər bir insan peşman olacaq. Yaxşı insan da, pis insan da. Pis insan aydındır ki, pisliklərinə görə. Amma yaxşı insan niyə peşman olacaq? Yəni, o yaxşılıqları çox etmədiyinə görə. O yaxşılıqları artırmadığına görə. Allah Teala buyurur ki, yevme izin yetezekkarul insan. O gün insan xatırlayacaqdır. Ve enne lehu zikra. Ve o gün xatırlamağın nə faydası vardır? Yaqul ya leyteni qaddemtu li hayati. Ve deyəcəkdir, kaş ki, mən həyatım üçün əməl edəydim. Kaş ki, mən həyatım üçün əməl edəydim. Fikir verin, insan orada dünyanı həyat adlandırmayacaq. Dünyanı həyat, çünki dünya bir həyat deyil. Niyə? Çünki dünya sözü ərəb dilində aşağı deməkdir. Dünya çox yaxın deməkdir. İki mənası varsa, aşağı və yaxın. Yəni, tez sürətlə gəlib keçir və dəyərsiz bir şeydir dünya. Hətta hədisdə gəlir ki, ağca qanadın qanadı qədər dəyəri olsaydı Allah qatında dünyanın kafirə bir qurtum su belə içirməzdi. Və ona görə insan deyir, həyatımə əsl həyat taradır, ahirətdir. İnsan bu dünyada, necə ki, Əli radiyallahu anh deyir ki, bu dünya ahirətin tarlasıdır. İnsan burada əkməlidir ki, qiyamət günü insanlar biçdiyi zaman peşman olmasın. Deyir, hər iki dünyanın oğulları var. Bu dünyanın və ahirətin də oğulları vardır. Siz dünyanın yox, ahirətin, yəni oğullarından olun. Ahirətin oğullarından. Çünki insan ahirəti yönəldikcə, dərdini ahirət dərdi edərsə, vallahi dünyası da yoluna düşür, dünyası da asanlaşır. Amma nə vaxt ki, insan dünyanı dərd edərsə və onun dünya qədər dərdi olur. Və insan problemdən qurtarmır. Ona görə, vallahi, misal, şəriət bizə düstur verib. Düsturla insan əməl elədiyi zaman necə rahat olur? Həyatı mənalı olur. Yəni, fikir verin, bir səhih hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən kənətil əxirətu həmməhu, cəaləllahu ğinəhu fi qalbi. Kimindir əsas dərdi, ahirət dərdi olarsa, yəni onu düşündürən necə olacaq? Sırat körpüsü, oradan keçmə, ahirət onu düşündürür. Və Allah-u Teala o insanı qəlbən zəngin edər. Və o insan dünyavi işlərini yoluna qoyar və dünya özü istəmədiyi halda ona gələr. Dünya istəmir, istəməsə də gələr. Amma kimi əksinə isə, və mən kənəti dünya həmmə. Kimin deyə əsas dərdi, dünya dərdi olarsa, cəaləllahu l-fəqrə beynə ayni. Allah-u Teala kasıblığı onun gözünün qarşısında edər. Dərdi dünya dərdi olarsa, deməli, o insan kasıblıq qorxusu daima gözünün qarşısındadır. Vallahi insanlar var ki, milyonla pulu var. Amma yenə qorxur. Ticarət yaxşı getmir. Problem var. Kasıblıqdan qorxur. Nəyə görə? Çünki onun dərdi dünya dərdi olduğuna görə. Halbuki hər şey var, heç nə yoxdur. İnsan sıxıntı içərsən. Ona görə alimlər buyurur ki, yəni o insanlar ki,
ancaq dünya arxasınca düşüblər. Yəni onların işi o zəngin insanların işi nədən ibarətdir? Sadəcə bankdakı şotun hesabın rəqəmini dəyişməkdən ibarətdir. İşləyir, məsələn 20 milyonu var, işləyir, ora bura səfərlər, rahatlığı yox. Oldu rəqəm dəyiş, 21 milyon. Sıfırlar artdı. Deyir o sənin yediyindən artıq yemir. Sənin geyindiyindən artıq geyinmir. Görürsən o da bir kostyum geyir. O da iki kostyum üstə geyirmi? Geyinmir. Ona görə kimin dərdi dünya dərdi olarsa, Allah Taala kasıblığı gözün qarşısında edər və onun işlərini dağıdar və yalnız ona yazılan ruzi gələr. Deməli görə insan bəzən rahat qazanır, problem yoxdur, amma o birisi isə sıxıntı içərisindədir. Hər şey var, sıxıntı içərisindədir. Soruşursa nətərdir vəziyyət, deyir, nəsə problem var, iş yaxşı getmir. Amma başqa birisi iman gətirən insan, düzgün qarşılayan insan su ilə çörək yiyir, deyirsə nətərdir vəziyyət, əlhəmdülillah. Yəni o qədər nimətlər var, şükrünü verə bilmirik. Deməli, nə qədər fərq var insanda. Ona görə insan iman sayəsində bütün bunları düzgün qarşılamasına müvəffəq olur, həyat mənalı olur, həyat mənalı olur. Ona görə başqa bir düsturda Peyğəmbər sallallahu əleyhi və səlləm bizə göstərib ki, insanın başına belə bir müsibətlər gəldiyi zaman insan həmişə ağırına baxmalıdır. Daha ağırını fikirləşərsə və görər ki, Allahın onun üzərində çoxlu nemətləri vardır. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Onduru ilə men huva əsfələ minkum." Siz dünyavi işləri sizdən aşağı olana baxın. "Və la tənzuru ilə men huva fəvqa." Sizdən yuxarı olana baxmayın. "Fə innəhu əcdəru əllə təzdəru ni'mətəllahi əleykum." Belə etdiyiniz zaman Allahın sizə olan nemətini aşağı dəyərsiz görməzsiniz. Yəni əgər bir insanın iki otaqlı evi varsa, bir otaqlı evi olana baxsın. Heç evi, bir otaqlı evi olan, heç evi olmayana baxsın. İnsan yuxarı baxanda, qəsrə, villaya baxanda, sonra öz evinə, o nemətin içərisinə gələndə onu nemət görmür. Oranı bir zibillik kimi görür. Nəyə görə? Yuxarı baxdığına görə. Amma özündən hansı ki, o nemətdən neçə-neçə insanlar vardı ki, məhrumdur. Ona görə sələflərdən biri deyir ki, mən bir xəstənin yanına gəldim. Gördüm ki, xəstəliyin şiddətindən inildiyir. Deyir, mən ona dedim ki, sən Allaha şükür elə ki, sənin daldalanacaq, soyuqdan, yağışdan qorunacaq yerin var. Və həmçinin sənə xidmət edənlər də var. İsinəcək yerin var. Sən xatırla o insanlar küçə bacaya atılıblar. Nə onların yağışdan, soyuqdan, küləkdən qorunacaq yeri var. Nə də onlara xidmət edənlər var. Deyir ki, artıq ikinci dəfə onun yanına gəldiyim zaman artıq inildəmir. Yəni görürsən, düstur insan biləndə gör nə qədər rahat olur. Ağrılar onun üçün yüngülləşir. Başqa birisi deyir ki, mən deyir, bir qohumlarımdan birisinin evinə gəldim. Həyətə girdim, gördüm ki, başı açıq, ora bura dəli kimi gəzir. Dediyim ki, nə olub sənə? Deyir ki, malımın bir hissəsini əlimdən alıblar. Malımın bir hissəsini əlimdən alıblar. Dedim ki, yəni bu hərəkəti o insan edər ki, ona ehtiyacı var. Sənin ki, ehtiyacın yoxdur. Sonra onun mal dövlətini saymağa başladı. Dedim ki, bu həyətdəki ev kimin? Deyir ki, mənimdir. Evindəki içərisindəki əşyalar deyir, o da mənimdir. Tək Bağdad şəhərində onun 1 milyonluq malını saydım. Sonra mənə deyir ki, Allah razı olsun, 3 gündür çörək yemirdim. Yəni, biraz da danış, rahatlıq tapın. Yəni, bu nə elədi ki ona? İğnə vurmadı, tabletka vermədi. Yəni, bir dənə sözlə ona xatırlatdı ki, sən, yəni insan bir şey itirdisə, 1000 manat itirdin, sən xatırla ki, 10 min itirənlər var. 10 min itirən xatırlamalıdır ki, 100 min itirənlər var. 100 min itirənlər, fikirləş, milyon itirənlər var. Görsən, birisi var, milyar, 12 milyarddan düşmüşdü, 8 milyarda özünü qatarın altına atıb öldürdü. Hansı o 8 milyard neçə nəslində bərabər kifayətdir. Yəni görürsən, insan iman olmadığına görə hər şey var, özünü məhv eləyir. Bezir həyatdan. Yəni insan başqa, yəni qəlbə o rahatlığı başqa şey gətirmir, sevinç gətirmir. Yəni baxırsan, belə baxanda il ərzində statistikaya görə 10 milyon insan intihar edir. 10 milyon özünü öldürən var. Onun çox hissəsi düşür qəlbə Avropaya, yəni küfr ölkələrinə, bəzi də düşür müsəlmanlar. Məsələn, Bangladeş ən kasıb ölkədir. Müsəlman ölkələrinin ən kasıb ölkələrdən biridir. Yəni, orada statistikada 3 nəfər, 4 nəfərdir. Amma hansı ki, Danimarka kimi digər, yəni onların məvacibləri, maaşları ən yüksək səviyyə, ən çox intihar oradadır. Yəni, bu da onu bildirir ki, mal, dövlət, yəni rahatlıq qazandırmır. Xoşbəxtliyi qazandırmır. Yəni, bu adam boğazına kəndir keçirirsə, deməli, həyatdan bezib. Bezibsə nədir artıq, demək, onun komfort yaşayışı ona qazandırmadı.
Deməli, insan intihardan qurtarmaq istəyirsə, onun yeganə yolu imandır. Çünki mömin bilir ki, onun yaşaması onun üçün qənimətdir. Nə qədər yaşayırsa xeyir qazanır. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Xeyrun nəsi mən talə umru və husnu əməlu." İnsanların ən xeyirlisi ömrü uzun olub, əməli yaxşı olandır. "Və şerrun nəs" insanların ən şərri isə ömrü uzun olub, əməli pis olandır. Ömrü uzun olub, əməli pis olandır. Deməli, ömür bir nemətdir, əgər onu insan düzgün keçirərsə. Amma əgər düzgün keçirməzsə, onda nə olur? Onda başına bir bəla olur. Əksinə, insanın günahlar içərisində çox yaşaması, zülüm, zalim olaraq çox yaşaması, əksinə onun başına nədir? Onun başına, yəni, bir bəladır. Və Allah Teala istəyir ki, Allah Teala xalqımızı doğru yola yönəltsin, ölkəmizi əmin-aman etsin, eşidib yaxşısına tabi olanlardan etsin. Və bir də Allah Teala istəyir ki, bu yeni evlənənləri həm bu dünyada və həmçində ahirətin xoşbəxtliyinə, səadətinə qovuşdursun. Allah razı olsun.